Aziz hemvətənlər, ilk növbədə bu yağışlı gündə yüksək vətəndaşlıq şuuru nümayiş etdirib, təkcə özünüzü yox, milləti, bu günümüzü, sabahımızı düşünərək bu fədakarlığı edib, minlərlə insan bu meydana toplaşdığına görə siz fədakar insanlara çox sağ ol deyirəm, var olun! Biz bu dəfə çox aydın tələblə gəlmişik bu meydana. Azərbaycan hökuməti hələ də Azərbaycan xalqını avam hesab edir. Hesab edir ki, biz sadələvik. Seçki kampaniyası dövründə 10% maaş artımı edib, insanlar o 12-15 manat artımı almamış, yanacağın qiymətini 30% qaldırıb və deyir ki, mən özüm toxolum, millət hansı gündə olur olsun yaşasın. Amma artıq millət bunu başa düşür və bugün millət buradadır ki, bu hökumətə onun soyğunçu siyasətinə dur desin. Əziz həmvətənlər, sizin bu günləri istifa şüarı səsləndirməyinizdə bir daha göstərir ki, Azərbaycan xalqı bilir ki, qiymət artımı əslində nəticədir, soyğunçuluğun nəticəsidir, korrupsiyanın nəticəsidir. Azərbaycan çox varlı bir məmləkətdir. Onun yerin altından çıxan, havayı hökumətə başa gələn qazı, Azərbaycanda 1000 kub metrini 100 manata satırlar. Hansı ki, o havayı Azərbaycan hökumətinə verilən qaz sahilə də cəmi 1000 kub metri 7 manata başa gəlir. Görün sizinlə necə soyğunçu davranırlar. Ona görə də biz hamımız bilirik, fərqindəyik ki, bu qiymətlərin də düşməsi üçün Azərbaycan insanının firavan yaşayışı üçün, bu insanlarımızın, vətəndaşlarımızın özünü reallaşdıra bilməsi üçün Azərbaycanda azadlıq, ədalət, haqq ədalət, hüququn aliliyi qalib gəlməlidir. Və bu günləri çox simvolikdir ki, bizimlə eyni vaxtda Ukrayna xalqı məhz öz ölkəsində həmin demokratiyanı, azadlığı bərqərar eləməkdən ötürü 10 günlərdir ki, qara çovğuna meydan oxuyaraq öz haqqını tələb eləyir. Biz bugün bu meydandan bir daha Ukrayna xalqı ilə həmrəyliyimizi ifadə edirik. Ukrayna xalqı... Avropa Birliyinin şərq tərəfdaşlığı üzrə bundan sonraki sammiti 15-ci ilin martındadır, Riga şəhərindədir. Özümüz üçün qrafik müəyyənləşdirək ki, biz o vaxta qədər Allah bizə qismət eləyəcəksə, növbədən kənar seçkilər keçirməyə bacaracaqsa o yolla, hətta indikilər qala biləcəklərsə də onları məcbur eləməklə 15-ci ilin martına qədər Azərbaycanın Avropa Birliyi ilə assosiasiya sazişi imzalamasına, Avropa standartlarını Azərbaycana gətirməyə nail olaq. Nəhayət, əziz həmvətənlərim, bu günlərdə gördünüz ki, iki beynəlxalq təşkilat Azərbaycandakı oğurluq, korrupsiya haqqında hesabat yaydı. Bu hesabatların birində son 10 ildə Azərbaycandan oğurlanmış 17 milyarddan söhbət gedirdi. Digərində isə dövlət neft şirkətinin varidatının bir nəfər Anar Əliyev adlı biri tərəfindən talan edilməsindən söhbət gedirdi. Amma biz yaxşı bilirik ki, Azərbaycanda neft, qaz bir ailənin monopoliyasındadır. Anar Əliyev kimdir ki, ora əlini uzatsın? Əlbəttə ki, əlbəttə ki, əgər Azərbaycanda həmin oliqarxlar İlham Əliyevsiz bu oğurluqları etsəydilər, indi onların hamısının nəsibi həbsxanalar idi. Amma onlar çox rahatdılar, çünki başa düşürlər ki, bu prosesin başında İlham Əliyev özü dayanır
ve bir gün elbette ki Azerbaycan halkı karşısında bütün bunlara göre onun özü cevap verecek.